Bu günlərdə Lirikin Piran kənd sakinləri Kanal 13-ün WhatsApp nömrəsinə bir video görüntü göndəriblər. Materialda qeyd olunur ki, kənd sakinləri öz şəxsi vəsaitləri hesabına 14 kilometrlik Lirik Piran yolunu təmir etdirirlər. Ancaq kənd üzrə icra nümayəndəsi Allahverdi Məmmədov operator gətirib, görüntülər çəkdirib və bildirib ki, yol rayon icra hakimiyyətinin ayırdığı vəsait hesabına təmir edilir. Veri Piran 14 kilometrlik yol və gördüyünüz kimi kənd cəmatı öz hesabına bu yolu yenidən təmir edir. Kəndin icra nümayəndəsi Allahverdi Məmmədov isə bir kameraman götürərək bunu çəkiliş edir və icra hakimiyyəti adına yazmaq istəyir. Həqiqətən adam mətəl qalır ki, bu insanların hərəkətlərinə, xalqın öz gücünə, yəni 20-30 manatına, hər evdən 20-30 manat qoyulara başa gələn, bir də dəyərli oğulların pulları hesabına başa gələn bu yolu Allahverdi Məmmədov icra başçısı Rövşən Bağırov 20 ildir yaratmaz idarə etməsi ilə məşhur olan Allahverdi Məmmədovun adından öz adına yazır. Özünüzlə tanışalım. Yəni, bu cür iyrənc hərəkətlərə ancaq belə bir yerdə əl atmaq olar. Təsəvvürsün, xalqın zəhmətini öz adına yazmaq bu həqiqətən mənəviyyatdan kənar bir şey. Mənəviyyatı yüksək, dövlətinə xidmət edən adam insanların öz maliyyə hesabına düzəltmək istədiyi və düzəltdirdiyi yolu öz adına, yəni icra hakimiyyətinin balansına yazmaz. Həmişə olduğu kimi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.